Şəki Dövlət Regional Kollecində narkomaniya, dini radikalizmə qarşı mübarizə, erkən nikah və onun fəsadları mövzularını əhatə edən görüş keçirilib. Kollecin tələbə və müəllim kollektivini əhatə edən görüşdə bu istiqamətdə məruzələr geniş şəkildə tələbələrə çatdırılıb. Narkomaniyanın dönüşü olmayan yol olduğu vurğulanıb. Dünya ölkələri ilə müqayisədə ölkəmizdə narkomanların və narko cinayətlərin sayı azdır, lakin ildən ilə bu cür faktlar dəyişir. Bu ilin ilk 4 ayı ərzində Şəkidə narkomaniya ilə bağlı 19 fakt qeydə alınıb. Eyni zamanda rayonda 200-ə yaxın narkoman qeydiyyatdadır. Narkomaniya, eləcə də gənclərin daha çox hədəf seçildiyi dini radikalizmlə mübarizədə əhalinin maarifləndirilməsi önəmli məsələlərdəndir. Bu səbəbdən də maarifləndirmə tədbirlərinə geniş yer verilir. Gənclərin narkomaniyaya qurşanmasının qarşısının alınması, hansı profilaktik tədbirlərin görülməsi, gənclərin özlərinin daşıdıqları məsuliyyət, valideynlərin, o cümlədən təhsil müəssisəsinin daşıdığı məsuliyyət bu görüşdə bir çox məsələlərə aydınlıq gətirildi.